Xəbərdarlıqlara baxmayaraq Mingəçevir şəhərində küçələrdə dolaşan ev heyvanlarına və quşlara hələ də rast gəlinir. Sərgərdan dolaşan heyvanlar və quşlar yaşıllıqlara zərər vurur. Mingəçevir şəhər icra hakimiyyətinin nümayəndəsi Rizvan Mikayılının sözlərinə görə aparılan maarifləndirmə işləri nəticə vermir. Baxmayaraq ki, biz həmin şəxsləri dəfələrlə cərmələmişik. Elə şəxs var ki, iki dəfə cərmələnibdir. Lakin yenə də öz əməlindən çəkinmək istəmir. Rizvan Mikayılı bildirir ki, şəhərdə sahibsiz dolaşan heyvan və quşlar abadlığa ziyan vurmaqla yanaşı insanların rahatlığına da mani olur. Belə getsə, şəhərdə heyvanların sahibsiz halda buraxılmasına qarşı təşkil edilən komissiya daha sərt addımlar atacaq. Odur ki, bir daha həmin şəxslərə həm xahiş edir, həm də onlardan tələb edirik ki, heyvanlarını sahibsiz şəhərə buraxmasınlar. Əks təqdirdə, bayaq qeyd etdiyim kimi, onların heyvanları, ev quşları müsadirə olunacaqdır. Şəhərin abadlığı və gözəlliyini qorumaq məqsədi ilə təşkil edilən reydlər davam etdiriləcək. Elnar İbrahimova, Rəhman Əsədov, Qeysər İmanov, Mingəçevir.